Salam dostlar. Situasiyaya bir şə baxaq. Avtomobil yanacaq çənnin tutumu 60 litr. Elektromobilin akkumulyatorunun tutumu 90 avrus saatdır. Avtomobil tam dolu çənnə yanacağı sərf edib 750 kilometr. Elektromobil tam dolu akkumulyator istifadə edib 300 kilometr yol qət edir. Demək Avtomobil verir akkumulyator. Akkumulyatorun tutumu 60 litrdir. Af, e, üzr istəyirəm. Avtomobilin tutumu 60 litrdir. Akkumulyatorumun tutumu isə 90 avrusun saatdır. 60 litr üçün deyir, tam dol yanacaqsan. 60 litr üçün sərf olunan deyir yol 750 kilometr avtomobila görə. Akkumulyatora isə 90 avrusun saat, yəni tam dolu çən üçün 300 kilometr yol getmək olur. Yanacağın 1 litrinin qiyməti Avtomobildə 1 manat 50 qəpikdir. Akkumulyatorun isə 1 avrosun saatının istifadə olunan, e, yəni qiymət 0.1 manat, yəni 150 qəpikdir. 10 qəpikdir. A, bu şərtdən məsələlər çıxar. Deyir, eyni məsafəni getmək üçün sual 14. Ey, e, üzr istəyirəm, sual 13. Eyni məsafəni getmək üçün elektromobilin elektrik enerjisi ilə sərf etdiyi xərc avtomobilin yanacağa sərf etdiyi xərcdən neçə faiz azdır. Gəlin bunu həll edək. Dostlar, ən kiçik məsafəyə gedib bizə. Onda gəlin məsafələrin əşəbunt tabaqda ən az getdiyi yol tapaq. 750 km gedib avtomobil 300 km gedib tam dolu çan üçün elektromobil, yəni akkumulyator. Aha. Eee, 750 yaza bilərəm 50 vurulsun. 5 vurulsun 3. 30 yazağam 30 vurulsun 2 vurulsun 3. Əkop kimi baxsam ən kiçik məsafə kim? 50, 300 nə idi? 50. 50 vurulsun 5 vursun. 2 vursun 3. 2 dəfə 3 a, 2 dəfə 5 10 15 100 1500. Belə 1500 kilometr yol aldım. Ümumi eyni məsafə üçün bunu təyin etdim. A, indi deyir ki, eyni məsafəni keçmək üçün hər istifadə olunan xərcləri müqayisə elə. Demə 1500 kilometrə avtomobil x litr yandırır, istifadə edir yəni. Belə desək Eə, 250 kilometrə isə 60 litr istifadə edir. İxtisar aparsam, tərpaz. Bu eləcə 2. Sonra isə belə yazanda çarpaz vururuq. X = 102 vurulsun 60-a 120 litr. Demək, avtomobil 1500 kilometr yol getmək üçün 120 litr yanacaq istifadə edir. 1 litri 1 metr ə o görə 1 mat 50 qəpiitsə 120 litrim Vraciq nəyə 1 modelli qəpiy vuracağıq 120-yə. O da 2.3 saatlarda bilisiz. İxtisar ediləcək 180 manat. Demək, 120 litrə mən nisbət eləməliyəm 180 istifadə edirəm 180 manat. Bu mənim avtomobilim üçün. Gəlin təpaq. Akkumulyator üçün. Akkumulyator 300 kilometrə 90 A-lusun saat istifadə edir. Istifadə edir mi 500 isə x. İxtisar aparsa qalacaq burada 5 çarpaz buranda çarpaz baxın 300-ə 90 avrosun saatdır 500 isə x avrosun saatdır İxtisar apardıq aldı qaldı burada 5 9, 450 avrosun Saat. Altı. Pil Avrusun sadım. 10 qəpiyisə 450-ni də vuracaq. Nə? 0.1 manada, yəni 10 qəpiy. 45 manat. İndi deyir ki Bax bu akkumulyatorun sərf etdiyi xərc. Avtomobilin sərf etdiyi xərcdən nisbət faiz azdır. Ki ədədi kimi baxanda. Belə bir qaydamız var. Birinci ədədi ikinci ədədə bölüb 100%-ə vururuq a bölünsün b vurulsun 100% şəklində yazırıq. A birinci ədəddir, B ikinci. Birinci adını çəkib nəyin? Şərtə də baxaq. Elektromobilin, elektrik enerjisinə sərf elektromobilin elektrik enerjisinə sərf etdiyi xərç. Birinci nəyin adını çəkdi? Elektromobilin, yəni akkumulyatorun. Avtomobilin yanacağa sərf etdiyi xərçdən neçə faiz azdır. İkinci nəyin adını çəkdi? Avtomobilin. Onu da 1-ci, 2-ci bölüb vururuq 100%. 45-i bölürük. 45 almışıq. 180-ə vururuq 100%. İxtisar qərarı burada 4. 100-də böləm 4-də 25%. -a. Mən nə aldım? 25%. 100-lə müqayisə edəndə 25% almışam də. Demək nə olub? Azalıb də. Nəçə faiz azalıb də? 100-dən çıxıram 25-i. 75 faiz. Sual 13 getdi. İndi gəlin baxaq sual 14-ə. Sual 14-ü mənə verib şəkilik şəkildə. X oxu deyir ki, diaqramda, diaqram görüb. Həftən 6 gün üzrə gedilən yolun uzunluğu göstərilmişdir. Verilmiş mü müddətdə elektrik enerjisinə və yanacağa ümummilikdə nə qədər pul xərclənibdi? Dostlar, x oxu adlandırdığımız verilib həftənin günləri. 1-ci gün, 2-ci gün, 3-cü, 4-cü, 5-ci, 6-cı gün. Y oxu ilə isə göstərilib kilometrlərimiz. Qara tünd qəralar bizim elektromobilin, yəni akkumulyatorumun həddidir. Getdik yol və həftənə günləri. Xətlərəm isə avtomobildir. Gəlin birinci hesablayaq elektron mobilə, yəni qaraları. Qaralarım onun elektron mobil. Qara. Birinci gün harada yanıb gedib? 50-də. Birinci gün olub 50. 2-ci günə gedib qara. Yenə 50. 3-cü günü yoxdur. 4-cü gün 75, 5-ci günü yoxdur. 6-cı gün 125. Demək, birinci gün aldı 50. Yazıq. 2-ci gün elik nə? Bilə bilərəm. Üçüncü günə dedik. Yenə 50. Yenə 50 yazıram. 3-cü gün yox idi. 4-cü gün 75. 5-ci gün yox idi. 6-cı gün 125. Toplayanda elədi bu 200, 100, 300 km. Gəl indi xətlərə, yəni avtomobilin getdiyi yola baxaq haftanın günlərini yığım. Avtobus birinci gün gedib nə qədər? 50. İkinci gün 75. Üçüncü gün 100. Dördüncü gün yenə 50, beşinci gün 125, altıncı gün getmirib. Birinci gün 50 getdi, ikinci gün 75-i qeyd eləyək. 50 + 75. Üçüncü gün xətt getdinə qədər 100. Dördüncü gün yenə 50. 100, plus 50. 5. Be, e, gün 125. Altıncı gün hiç 125. Toplayan da 52. Bu işte Toplayan da yer 400 kilometre. Deməq avtomobilim həftənin günləri ərzində 400 kilometr yol gedib. Elektromobilim e, 300 kilometr həftənin günləri ərzində yol gedibdi. İndi 300 kilometr. Ə bunlar istifadə olunan yanacaqla, istifadə olunan pulla hesablayı. Su hesablamamızı biz şərtdə tələb eləyirik. Deyirik elektromobil 300 kilometri tam dolu akkumulyatordan istifadə edir. Tam dolu nə qədər 90 avrusun saatdır. Demək tam dolu 300 kilometrdirsə elə mənə tam dolu istifadə edib də həftən günlərində. Ondan əqıd eləyir elektromobilim. 90 avrosun saatdısə, 1 avrosun saat 10 qəpikdə 90-ım, 90, 90 vurulsun 10 qəpikən yəni 9 manatdır. Elektromobilim isə deyil, avtomobilim isə deyir. Bir həftə ərzində 400 kilometr yol qət edib. Tam yanacağa yan yanacağım 660 litrdir. 750 kilometr yol gedir. İndi gəlin baxaq görək 400 kilometr üçün neçə litr yanacaqdan istifadə edər. İxtiar aparsaq bu sıfırları 60 ilə 75-i xıra aparsaq 15-ə. 4 5 Al, qaldım. 5 dənə 40-a aparsaq 8. X ism oldu. Nə 4 də 8 32. 2 litrin 1 manat 50 qəpisə 3 litrm eləyəcək, burada boşayırıq. 32 vurulsun. 2 də 3. 38 16. 16 vurulsun 3 48. Demək, 48 manatda avtomobilin yanacağına pul xərclənib, 9 manat. İstimobilin yanacağına pul xərcləyib. Bunların cəmini soruşursa 68 + 9 50 7 manat. İndi gəlim sual 15-i. Deyir ki, milli parkda gölün ətrafında radiusu pi ilə 3 kilometr uzunluqlu çevrə üzrə salınmış göllə, çalınmış yolla, demək parkdır. Parkın ətrafında göl var gölün radiusu göl çevrə daha doğrusu dairə formasındadır, çevrə formasındadır. Bu gölün radiusu təqribən 3 kilometrdir. Və bu bir dəfə yol, bu, həmin yolla 15 nəfər üçün nəzərə tutulmuş etromobil mobildə turistlər üçün gəzinti təşkil olunmuşdur. Tam do akkumulyatoru tam sərf etməklə ən çoxu neçə turist Elektromobillə göl ətrafında bir dövür vurmaq, dövrə vurmağa, e, yəni dövrə vurmaqla gəzdirmək olar deyir uşaqlar. Milli parkdır. Parkın ətrafında göldür. Gölün radiusu belə 3-dür. Onda mənə nə lazımdır? Gölün uzunluğu lazımdır dövr eləməyim üçün. Yəni bu mənim gölümdüsə. Ümumiyyətlə yolumu tapmalıyam da, yolumun uzunluğunu tapmalıyam da. Eldəbərəbə çip yerdirsə, çevrənin uzunluğunu düzdür. Oldu. Radiusuma veribdir. Pi də 6. Pi də 3. Daha durur. Xəstəcə 06. Demək. Demək, radius belə 3 olan çevrəmin uzunluğu 6 kilometrdir. Elektromobil deyək ki, tam dol yanacaq istifadə ediblər. Bir dövrə ütsün. Bir maşın da 15 nəfər tutsa Bir dövrə üçün nə qədər isə e, yəni tam dolanacaq istifadə etməklə neçə dəfə tur, neçə nəfər turist aparıb gə, aparmaq olar? Yəni gəzdirmək olar. Bir dövr üçün. Demə, elektromobilin tam tutumu gedəndə 300 kilometr gedə bilər tam dolla, dolu, dolu tutumlu. Onda e, 6 kilometr çevirən uzunluğuysa 300 kilometr yol gedə bilirsə tam doluya yanacaqla. Neçə dəfə getmiş olar? 300 bölünsün 6 dəfə 50 6 dəfən yəni, aparıq, gətirə bilər bir dövr üçün. İndi avtomobil bir, bir dövrəsi, yəni bir maşını tutumu 15 nəfərdirsə, 15 nəfərə yerləşirsə, 50 üçün 50 vurursun 15 750 belə. İndi isə gələn situasiya 6-ya.